Xoş gördük əziz izləyicilər. 9 fevral seçkilərinə sayılı günlər qala daha bir dairənin şanslı namizədlərini sizə təqdim edirik və hal-hazırda studiyamızda 24 dəqiqəlik proqramımızın qonağı Böyük Azərbaycan Partiyasının sədri 9 aylı Binəqədi seçki dairəsindən deputatlığa namizəd Elşad Musayev və yenə də həmin dairədən deputatlığa namizəd hüquqşünas Vətəndaş İctimai Birliyinin sədri Günel xanım Səfərovadır. Hər ikinizə uğurlar diləyərək verilişimizə başlayırıq. Elə Günel xanımdan başlayaq. Günel xanım, 2015-də də seçkilərdə namizəd olmuşsunuz. Hər halda siyasi partiya təmsilçisi olmasaz da, ictimai sektorda bir hüquqşünas kimi hər zaman fəal olmuşsunuz. Məhz 2020-ci il seçkilərinə getməklə bağlı qərar niyə görə verdiniz? Çox sağ olun dəvət etdiyiniz üçün. Çox yaxşı sualdır. Əslində, 2020-ci il seçkiləri növbədən kənar seçkilərdir. Biz sözsüz ki, hazırlaşırdıq ki, əgər noyabr ayında da keçiriləcəkdirsə, oktyabrda keçiriləcəkdirsə 2020-ci il, biz qoşulacaqdıq seçkilərə. Növbədən kənar seçkilər elan edildikdən sonra mən dəstək qrupumla, təşkilatımın idarə heyəti ilə və mənə dəstək verən, siyasi prosesdə dəstək verən insanlarla görüşdük və fikirləşdik ki, seçkilərə gedəkmi, biz hazırıqmı seçkilərə getməyə və dairənin seçimini də məhz ona görə seçdik ki, mənim təşkilatım uzun müddətdir bu ərazidə, Binəqədi ərazisində fəaliyyət göstərir və bizim hüquqşünaslarımız da haradasa bir 3 ildir pulsuz hüquqi yardımla məşğul idi o ərazidə. Ərazi, biz danışacağıq indi növbəti suallarda, çoxlu problemləri olan ərazidir. Şübhəsiz də ərazilə bağlı suallarınız olacaq. Bəli, ərazi çox qarışıq ərazidir, çoxlu problemləri var, dislokasiya baxımından özü çox qarışıqdır və biz fikirləşdik ki, bizim bacarıqlarımız imkan verir gedək biz seçkilərə, amma dairəni mütləq Binəqədi ərazisində seçməliyik və fikirləşdik, 9-cu dairədə biz yekun qərarımızı verdik. Mənə çox sual olunur ki, nəyə görə 21-ci dairəyə yenidən qayıtmadınız açığı, çünki orada kifayət qədər böyük dəstək qrupunuz var idi. Mənim cavabım, iki cavabım var ona. Birinci cavabım odur ki, mən 2015-ci ildə əhalini çox həvəsləndirdim, seçkiyə gətirdim və o əhali sırf deyildi ki, biz seçkiyə ona görə gəlirik ki, namizədimiz sizsiz və sizə səs verdiyimizə görə gəlirik. Yoxsa biz seçkiyə inanmırıq, Azərbaycanda seçki yoxdur. Biraz onlar 2015-ci ildə böyük xəyal qırıqlığı yaşadılar. Mən ikinci dəfə onlara söz verəndə biraz bu saya mənə hat eləyə bilməyəcəkdim. İkinci bir məsələ də oldu ki, bacarıq baxımından, imkanlar baxımından bizə Binəqədi ərazisində yerləşdiyinə görə ofisimiz, könüllülərimizin də orada işləmək imkanı daha geniş idi. Həm deyək ki, logistik baxımından, həm mənim özümün yaşadığım yerə çox yaxın olması baxımından ona görə seçdik və sözün açığı sevinirəm ki, o dairədə qərar vermişəm, çünki əhali ilə işlədikcə, əhalinin problemləri ilə yaxından tanış olduqca, daha deyək ki, bu seçki prosesini apardıqca, fikirləşirəm ki, doğru qərar verir. Hədəf nədir, Günel xanım, hədəf? Hədəfim, sözsüz ki, bizim hamımızın son hədəfi seçilməkdir də. Şübhəsiz, seçiləndən sonra hədəf nədir? Seçiləndən sonra bizim özümüzün platformamız var. Mən öz platformam haqqında həm buqletlərimdə, həm çıxışlarımda məlumat verirəm. Mən özüm iqtisadçı hüquqşünasam. Mən qanunları araşdıranda görürəm ki, çox böyük boşluqlar var qanunvericilik sahəsində. Bu boşluqlarda əhalinin həyatına mənfi təsir eləyir. Yəni, müsbət mənada təsir eləmir. Sadəcə orada müəyyən məqamlarda oynanılsın deyənə bu qanunvericilikdə boşluqlar var. Bu qanunların daha mükəmməl olması və eyni zamanda mənim illərdə həyata keçirdiyim sosial layihələrin təbliğatı ilə məşğul olmaq istəyirəm ki, əhalinin rifahını daha necə yaxşılaşdıraq. Çünki daha indi sonra deyəcək, bizim əhalinin bizdən gözləntisi var. Çox təəssüflər olsun ki, uzun müddət seçki ənənəsi formalaşdırılmayıb cəmiyyətdə. Ona görə biz çox çətinlik yaşayırıq. Dönə-dönə deyirəm ki, bir istiqamətdə biz yalnız özümün təbliğatımla məşğul deyiləm mən bu dəqiqə. Mən əhalini seçki inandırmaq üçün təbliğat aparıram. O seçki nədir, nə vaxtı? Əhali o qədər məlumatsızdır ki, yəni, seçki ilə həm maarifləndirmə funksiyası həyata keçirdirik, həm öz platformamı tanıdıram ki, biz nə edəcəyik, nə dəyişiklik, həm də ki, Rüfət müəllim, deputatların səlahiyyətləri haqqında biz məlumat veririk. Çünki əhali gəlirdir ki, bu problemi həll edəcək, bunun deputat millət obrazı fərqlidir Azərbaycan, təəssüflər olsun. Bəli, deputat obrazını illərdə o qədər fərqli bir formada formalaşdırıblar ki, çünki bəzi hallarda bu əvvəllər hakimiyyətə çox sərf eləyirdi deputatın bu cür obrazının formalaşması. Bunu belə bir formalaşdırıblar, ona görə gözləntilərdə fərqlidir.
fərqlidir. Biz bu sahədə, mən əminəm ki, Eşad mənim də, düzdür, Eşad mənim çoxdan o dairədədir və daha məndən daha yaxşı tanıyır dairəni. Amma ki, bu ümumilikdə mən baxıram ki, bütün namizədlər ümumi Azərbaycan üçün bu problemləri sadalayır ki, əhali seçkiyə inanmır. Çox təşəkkürlər Günel xanım. Eşad bəy, uzun illərdir siyasətdəsiniz. Mən sizə bu sualı verməyəcəm ki, niyə seçkiyə qatıldınız? Partiyanın zaten seçkiyə qatılmaq bir əsas missiyalarından biridir, borcudur, əhalini həm marifləndirmə baxımından, həm də siyasi hakimiyyətə iddia etdiyiniz üçün. Seçkilərin 2020-ci il 9 fevral növbədən kənar seçkilərin gerçəkdən bir demokratik, azad şəkildə keçəcəyinə ümid edərək bu yola çıxdınız. Ya, ümumiyyətlə, yenə də şübhələr var, çünki bugünlər bir siyahı da yayıldı bundan bağlı, təbii ki, bundan bağlı da fikirlərinizi eşitmək maraqlı olardı. Bax, ilk öncə seçkilərdə saxtakarlıq ediləcəyinə inanırsınız, inanmırsınız? Biz illərlə siyasətlə məşğuluq və Azərbaycan hakimiyyətinin də seçkiləri hansı cür keçirdiyini yaxşı bilirik. Bu hakimiyyətin mahiyyətini də yaxşı bilirik. Hakimiyyəti necə formalaşdırmaq istədiyini də yaxşı bilirik. İllərlə bu təcrübədən necə istifadə elədiyini də bilirik. Və ona görə açıq deyirəm ki, hakimiyyətin əsas məqsədi bu seçkilərdə saxtakarlıq yolu ilə öz komandasını, qanunverici hakimiyyətdəki komandasını formalaşdırmaqdır. Amma mənim, Elşad Musayevim, bizim siyasi təşkilatların əsas vəzifəsi ölkədə hakimiyyətin formalaşmasının sırf dinç yolu ilə, azad, demokratik seçkilər yolu ilə həyata keçirilməsini insanlarımıza izah etməliyik. Biz hakimiyyət dəyişməliyik, hakimiyyəti formalaşdırmalıyıq. Amma hansı yolla formalaşdırmalıyıq? Bizim hakimiyyət zora söykənir, qanunsuzluqlara söykənir, heç kəsin hesablaşmır, seçkin rəyin nəzərə alınmır. 2-3 adam durur onların marağına, istəyinə uyğun bir qanunverici hakimiyyət formalaşdırır və yaxud yerlərdə idarə etməni bu cür həyata keçirir. Bizim düşüncəmiz fərqlidir. Mən ötən dəfə dediyim, yenə deyirəm, yerlərdəki vəziyyəti görürsünüz. Bizim hakimiyyət, hakimiyyətin içində olan insanlar sanki bir ölkədə bir inqilab hazırlayır, xaos hazırlayır. Yəni, İllərlə, hakimiyyətdəkilər hazırlayır. Bəli, hakimiyyətdəkilər öz düşüncəsiz addımları ilə ölkədə bir qarşıdurma, inqilab hazırlayırlar. Mən açıq deyirəm, açıq mətnlə deyirəm. Bu adamlar illərlə olan təcrübədən yararlanmaq istəyirlər. Amma dünya dəyişir, Azərbaycan da dəyişəcək. Bizim beynimizdə bir çağdaş, modern Azərbaycan qurmaq istəyi var, həvəsi var. Biz buna nail olacaq. Amma bu maneələr olacaq. Dünyanın heç bir yerində azadlıq asanlıqla qazanılmayıb. O xalq azadlığa layiqdir ki, hər gün azadlıq uğrunda mücadilə verir. Və siyasi təşkilatların da vəzifəsi ilk növbədə prosesdə iştirak eləməkdir. Bu, bizi sıxa bilərlər. Özür bilirsiniz ki, bütün Azərbaycan bilir ki, bu ölkədə ən çox baskıya məruz qalan partiya sədrinə bir mən olmuşam. Mən Azərbaycanın tək-tək siyasi təşkilat liderlərindənəm ki, nə kənardan mən bir maliyyə almıram, nə hansısa bir təşkilatdan qrant almıram, öz fərasətimlə, öz bacarımla yeri gələndə sahibkarı fəaliyyətində məşğul olmuşam, yeri gələndə hüquq fəaliyyət göstərmişəm, müəyyən strukturlarda işləmişəm. Mən həm öz siyasi təşkilatımızın maliyyələşməsi üçün, həm də ümumiyyətlə prosesə bir yardım eləmək üçün bütün üsullardan, qanunun icazə verdiyi bütün üsullardan istifadə etmişəm. Bizim hakimiyyətdə əlində nə imkanlar var? Mənə yaxın olan adamların deyək ki, bir maliyyə strukturu var, onları dağıdıb. Mənim qohum əqrabamda, yaxın ətrafımda bir adam yoxdur. Deyək ki, bəzən bir misal şəkildə filan kəs əvvəl bu dairədə idi, indi o yığılır, o adamları var, filan var, behman var. Mənim nəslində bir adam yoxdur. Mən prezident seçkisinə getdim, məktəb direktoru işdən qardaşım götürdülər, həbs elədilər. Ötən seçkilərə getmişəm, dəfələrlə olub bütün vəkilləri həbs edibliklər. Cürbəcür bu hoqqaları biz görmüşük, amma mən nə sınmamışam, nə çəkinməmişəm. Bu bizim yolumuzdur. Bu marafondur, uzun marafondur. Bu yolu getməliyik və hesab edirəm ki, biz Azərbaycanın vəziyyəti dəyişəcək. Sırf demokratik seçkilər yolu ilə dəyişəcək. Kiminsə istəyib istəməməsinə asılı olmayaraq ən əsası xalqın dəstəyini arxaya almaq lazımdır. Tamamilə mən razıyam ki, insanlarımız o qədər pis vəziyyətdə salıblar ki, bunlar seçkinin nə olduğunu bilmir. Bunların düşüncəsində bir asfalt çəkmək var, bir də bizim ərazidə başqa ərazilərdən qat-qat fərqli olaraq müəyyən bir ərazi var ki, əsasən bu xotura aiddir. Bu insanların çox hissəsinin Rəfai Cəbrayılovun dövründən bəri yalnız pulla əl almaz cəhd göstəriblər, Binəqədi rayonunun digər ərazilərində də belədir, o birisi dairələrdə də var. Pulla əl alsınlar, şinikləndirsinlər, qorxusunlar. Mənim misal çəkdim, misal üçün, mənim imza yığmağa kömək edən adamı namizət verdilər. Sonra geri çəkdi. Belə primitiv üsullarla biz ölkədə vəziyyət dəyişə bilmərik. Azərbaycan hakimiyyəti də bir ağlını başına yığmalıdır və bu çətinliklərdən, bu problemlərdən bir nəticə çıxarmalıdır və nəhayət hələ vaxta bir neçə gün qalıb. Doğru
qərar qəbul etməlidir. Vaxtımı çox alınam, siz ona Günür xanıma vaxt verəsiniz. Deməli, siyahı məsələsinə toxunum. Siz siyahı məsələsinə bir sujetimiz var, onu izləyək, sonra siyahı məsələsinə qayıdaq. Cəmil müəllimin siyahı məsələsinə bağlı mən mövqeyimi deyəcəm, yəqin Günür xanımız. Şübhəsiz onunla bağlı sualımız cavab olacaq. Müvafiq dövlət qurumları təyin olunmuş qaydada öz işin yerinə yetirsələr, təhlükəsizlik qaydaları öz yerində olsa, vicdanlı şəxslər öz vicdanının üstündə dursa, iş almır. İnşallah yaxşı olar. Sıravi adamlar onu heç bir şey eləyə bilməz. Mümkün saxtakarlığın qarşısı ancaq yuxarı orqanlardan alınmalıdır. Tam seçkiyə getməlidir. Seçkiyə getmək. Verişimiz davam edir, əziz izləyicilər. Elşad bəy, bayaq siyahı ilə bağlı cavabınız yarımçıq qaldı. Siyahı yayıldı və fərqli reaksiyalar oldu. Özəlliklə seçkiyə qatılanların siyahıya münasibəti olduqca biraz da aqressiv oldu. Sizin siyahı ilə bağlı? Mən Azərbaycan siyasətində ən açıq danışan adamım. Siyahının yayılmasının iki istiqaməti var, müsbət və mənfi. Mənfi istiqaməti odur ki, hörmətli Cəmil müəllim bir ruh düşünüyü belə yaratdı. Cəmil müəllim özü prezident seçkilərinə getmişdi İlham Əliyev ilə. Məgər bilmirdi ki, həmin seçki İlham Əliyev olacaq. Ondan əvvəl parlament seçkilərinə getmişdi. Məgər bilmirdi parlament seçkiləri necə keçirilir. Nə oldu, sizin özünüzə pay verəndə, sizin özü buraxanda rahatçılıq olur, gedib oturursunuz. Amma sonra bir vəziyyət dəyişən kimi hamımız bir kəsli müxalifətçi olursunuz, mövqe dəyişirsiniz, ondan sonra da bir rahat, nə var ki, isti otaqda otur, orada siyahı yaz. Siyahı yazmaq üçün elə bir ağlaca da ehtiyac yoxdur. Siyahını hamı yaza bilər. Söhbət ondan gedir ki, istər o siyasi əsasən siyasi təşkilatlardan deyil, siyasi birliklər bunlar prosesə aparmalıdır. Uddu, uduzdu, amma bunlar prosesə aparmalıdır, insanların müqavimət gücünü artırmalıdır. Bir ətrafında xalqın bir gücü olmalıdır, enerjisi olmalıdır ki, hakimiyyətə təsir eləsin, hakimiyyətin arxasında duran iri güclərə təsir eləsin. Beynəlxalq təşkilatlara illərlə bu saxta seçkilərə don geyindirən, o ikili standartdan yanaşan beynəlxalq təşkilatlara təsir eləsin. Amma müsbət tərəfi də var. Müsbət tərəfi bilirsin nədir? Müsbət tərəfi odur ki, mənim informasiyama görə yapın içində böyük təlatım var. Deyirlər ki, bəs necə olsun, niyə bu 100% bu olmaz axı? Və o yapın içində müəyyən qədər yəni, planların pozulmasını səhər. Bəli, müəyyən qədər namizətlərə qədər dəyişəcəksə, bunun Cəmil müəllimin və yaxud bir başqasını siyahı tutanların, bunların deyək ki, o siyahı tutmasının bir müsbət belə deyək təsiri var. Aydın. Günel xanım, əgər siyahı ilə bağlı əlavəniz yoxdursa, mən başqa sual verim sizə. Deməli, bu dairə ilə bağlı sual vermək istəyirəm. Bakıdakı dairələrdən ən aktiv, ən özəlliklə sosial mediada adı daha çox hallanan dairələrdən biri də məhz 9 saylı dairədir. Orada nələr baş verir? Təbii ki, siz şanslı namizədlərsiniz və hər ikinizə uğurlar diləyirik. Çox sağ olun, çox yaxşı bir sualdır. Əslində, sözün açığı, mən 2015-ci ildə 21-ci dairədən verəndə də bilirdiniz ki, o gündəmdə olan bir dairə idi. Bəli. Çünki biz hara gediriksə sağlam rəqabətlə məşğuluq və biz həqiqətən güclü olduğumuza görə qarşı tərəf bizdən çəkinir. Eyni hal 9-cu dairədə baş verib, sözün açığı biz ATƏT-in nümayəndələri gəlmişdi. Bilirsiniz ki, mən ATƏT-in seçki missiyasının üzvüyəm, başqa-başqa ölkələrdə keçirilən seçkiləri müşahidə edirəm və kifayət qədər seçki prosesini çox yaxşı bilirik də, seçki prosesi necə keçirilir. Onlar hətta bizim suallarından biri belə idi ki, bu doğrudurmu ki, sizin dairənizə ölüm dairəsi adı qoyublar. Mən dedim ki, mən əminəm ki, burada ölüm dairəsi faktı olmayacaqdır, amma kifayət qədər güclü rəqabət gedəcəkdir. Bilirsiniz, dairə bayaq da çıxışımda da qeyd elədim ki, hətta dislokasiya baxımından çətindir. Təsəvvürünüzə gətirin 171 səhifə təkcə onun dairənin hüdudlarını çap eləyəndə ərazi çıxır. Düşünün, ən bəlkə də çox ünvanı olan, qarışıq olan, bir məhləsindən digər məhəlləsinə keçəndə problemləri fərqli olan. Siz təsəvvürünüzə gətirin ki, mən Azadlıq prospekti, tutaq ki, 187-də dünən görüş keçirmişəm, Azadlıq prospektini bir-birindən ayıran cəmi bir yol vardır. Bir tərəfi 8-ci dairənin ərazisinə düşür, bir tərəfi 9-cu dairənin ərazisinə düşür. Bu ərazinin infrastrukturu, görüntüsü, binaları, şəraitlə bizim dairəmizə düşənin yaxından, uzaqdan əlaqəsi yoxdur. Düşünün, nə qədər fərqli bir biz dairədəyik. Sadəcə bir məsələyə istəyirəm mütləq öz fikrimi bildirim. Gəlin, biz unutmayaq, seçicilərimiz də unutmasın, hakimiyyətdə unutmasın bunu ki, bu növbədən kənar seçkilər ona görə keçirildi ki,
hakimiyyətin müəyyən dairələri islahatlara gedir. Açıq şəkildə səsləndi ki, prezident icra strukturunda islahatlara gedir və Milli Məclis qanunvericilik orqanı bu islahata cavab vermir. İndi bəli, mən bir sual anlamaq istəyirəm ki, bu səbəbi şəxsən mən bir neçə gün o qərar veriləndən sonra ictimai televiziyada millət vəkillərindən bunu müzakirə edirdim. İndi mən sual ünvanlayıram hakim partiyaya. Əgər islahata cavab vermir deyənə bu məsələni hüquqi baxımdan qaldıran hakim partiya, nəyə görə eyni millət vəkillərinin namizədliyini irəli sürdülər? Bu xalqa nə deməkdir? Yəni, biz sizi ümumiyyətlə nəzərə almırıq və yaxud hansı dəyişiklik baş verəcək ki, bu islahatlar geçsin? İslahata cavab vermək nə deməkdir? Gündəmi tutmaq, qanunvericilik necə formalaşır onu bilmək? Oturub o Milli Məclisdə fikirlərini bildirməlidir, ən azı bu millət vəkili. Biz onu niyə seçirik? O, bizim təmsilçimizdir. Xarici təşkilatlarda bizi təmsil eləmək. İndi mən sual verirəm. Bu 3-4 ayında bunlarda hansı dəyişiklik baş verəcək? Əlavə dillər mi öyrənəcəklər, yeni texnologiya ilə mi tanış olacaqlar, yoxsa bunların hamısında hüquqi savad birdən-birə artacaqdır və yaxud da iqtisadi savad artacaqdır? Bizim konkret dairəmizin, mən açıq deyim ki, seçicilərin ən çox mənə səsləndirdiyi fikir odur ki, Günel xanım, bizim millət vəkilindən bəxtimiz gətirməyib. Çünki bilirsiniz ki, əvvəl Rafael müəllim idi, o da mandatına girov qoydu və bu çox bir rezonansa səbəb oldu. İndi konkret hal-hazır ki, millət vəkilini isə əhali tanımır. Mən imza toplama mərhələsində mindən çox qapı döymüşəm. Hal-hazırda sayını hesabını bilmirəm, nə qədər seçici ilə görüşmüşəm. Toplu görüşlər eləyirik. Siz düşünün ki, millət vəkilini tanımır seçicilər. Amma indi necə ola bilər ki, islahatın mahiyyət etibarı ilə getməsini biz seçki günü görəcək ki, millət vəkilini tanımayan xalq necə gəlib ona səs verə bilər? Aydındır. Elşad bəy, Günel xanım islahatlara işarə elədi. Gerçəkdən bilirsiniz, parlamentin buraxılıb yenidən 70% təxminən əvvəlki parlamentdə də iştirak edənlərin yenidən seçkiyə qatılmasını müşahidə elədiniz. Gerçəkdən bu islahat olacağına inanırsınız mı? Günel xanımla bir məsələdə fikirlərimiz fərqlənir. Günel xanım hesab edir ki, Yeni Azərbaycan Partiyasının dediyi, hakimiyyətin dediyi, prezidentin dediyi bu islahatdır, mən elə başa düşdüm. Amma mən hesab edirəm ki, bu islahat deyil, bu islahat imitasiyadır. İslahat olması üçün köklü konstitusion islahatlar olur. Ölkənin hakimiyyət bölgüsü dəyişir, yeni deməli, konstitusiya qəbul olunur, seçkilərlə bağlı qanunvericilik dəyişir, köklü ölkədə dəyişir baş verir. Bu islahatdır. Amma deyək ki, bir rüşvət xoru çıxardı, bu onun əvəzinə bir cavan işi bilməzi gətirib qoymaq, bu islahat filan deyil. Və bu adamlar da oturub orada, misal üçün bizim namizədi dedi, onunla bağlı mən xeyri araşdırma apardım. Adam ixtisasca üzümçü, meyvəçidir belə, transkripti məndədir, zorla 3 gün azadla oxuyub belə. O adam bir dəfə danışmayıb orada. İndi mən misal üçün biraz təcrübəliyim da belə baxanda bizim gənc namizədlərlə görüşə çıxmaqdan qaçıb. Mən də onun izahını verdim ki, əgər gənc namizədlərlə görüşə çıxmaqdan qaçırsa, təsəvvür edin bunu, aparıb beynəlxalq təşkilatların qabağında, beynəlxalq aləmində erməni ilə üzbəyüz qoyursan və bu erməni ilə debata çıxmalıdır. Və bunun adı hallanırdı bu onkologiya mərkəzinin direktoru, hörmətli akademik Cəmil Əliyev. Mən ona da rəsmi partiyanın blokunda partiya sədri olaraq müraciət elədim ki, əgər belə bir şey varsa, siz imtina edin. Yox, yoxdur, açıqlama verin. Yəni, bu tip adamlarla ölkədə islahat aparmaq olar. Bu adamlar həm özləri özlərini buraxdılar, həm parlament buraxdılar. Eyni zamanda bunlar islahata adekvat olmadıqlarını özləri qəbul elədilər, etiraf elədilər. Yəni, bu adamlar dedilər ki, biz yararsızıq. Bu yararsız adamları yenidən Yeni Azərbaycan Partiyası namizət kimi irəli sürsə, deməli, Yeni Azərbaycan Partiyası sırf imitasiya ilə məşğuldur. Yeni Azərbaycan Partiyasının bu adım Azərbaycan xalqının milli mənafeyinə, dövlətçilik maraqlarımıza tamamilə ziddir. Ona görə Yeni Azərbaycan Partiyası düşünsün, daşınsın və heç olmasa, onsuz da pis vəziyyətdədir. Rayonlara gedən o bunların namizədləri var. Orada qovurlar, təhqir edirlər və bir son anda müəyyən qədər bir heç olmasa dəyişiklik getməli olsun. Müəyyən qədər pozitiv adamlar heç olmasa müəyyən qədər pozitiv adamlara mane olmasınlar. Açıq reallıq budur. Yəni mən açıq danışan adamım. Reallıq budur. Yoxsa bütövlükdə götürdə, belə genəldə götürəndə Yeni Azərbaycan Partiyası da Azərbaycan hakimiyyəti də bu seçkilərlə bağlı çox böyük yanlışlıqlar yol verir. Çox təşəkkür edirəm. Deməli, hər ikinizin fikirlərinə sayğım var, şübhəsiz, amma bir də seçicinin fikirləri var. Biz Kanal 13 olaraq artıq neçə dəfədir ki, internet sorğuları keçirmişik və internet sorğularının nəticələrində əhalinin mütləq əksəriyyəti, yəni təxminən 70-80% belə deyək,
seçkilə iştirakdan imtina edir. Yəni bu bir reallığa çevrilib və biz növbəti, yəni bu günə müəyyən etdiyimiz respondensiya, yəni rəy sorğularında isə seçkilərə niyə getməyəcəksiniz deyə sual verdik və sualın nəticələrini sizə elan edirəm. Seçkilərin nəticələri saxtalaşdırılacaq, ona görə getməyəcəm. 71%. İnandığım namizəd yoxdur, ona görə getməyəcəm. 5% güya səs verib yeni deputat seçsəm nə dəyişəcək ki? 10% nəticələr saxtalaşdırılsa da gedib səs verib borcumdan çıxacağam. 7% mən seçkilərlə maraqlanmıram. Bu da 8%. Bu Azərbaycan reallığıdır. Bununla bağlı fikriniz varmı, Günel xanım? Bir kəlmə ilə o islahat məsələsinə toxunmaq istəyirəm ki, mən qeyd elədim ki, hakimiyyət iddia edir ki, islahatlara gedirik. Hətta iddia etdiyi islahatlara getmək bu siyahı ilə üst-üstə düşmür. Seçici ilə bağlı çıxışımın önündə də dedim ki, bəli, mən də razıyam ki, insanlar seçkiyə inanmır. Bu, seçicilərdə formalaşdırılıbdır. Bir günə, bir ilə, beş ilə biz bunu çox çətinliklə dəyişəcəyik. Seçici necə inanacaqdır? 2020-ci ildə növbədən kənar seçkilərdir, gələcəkdir, səs verəcəkdir istədiyi namizədə, o qutudan da istədiyi namizə çıxacaqsa, böyük əhalinin deyək ki, rəğbət bəslədiyi o zaman seçkiyə inanacaq da və bu da 2020-ci il mən açıqı buradan deyim ki, hakimiyyətin özü üçün bir deyək ki, bəli, bir indikator rolu oynayır bu seçkilər əhali üçün ki, bizim özümüz üçün, müstəqil şəxslər üçün, deyək ki, beynəlxalq təşkilatlarda da Azərbaycan reputasiyasının bərpası üçün ki, həqiqətən seçki varmı, yoxsa yenə də müəyyən o siyahılar əsasında kimlərsə təyin olunacaqdır. Bu, deyək ki, sizin keçirdiyiniz sorğu ilə mən razıyam, çünki biz bununla hər gün qarşılaşırıq ki, biz gedək Günel xanım, sizə səs verəcəyik, amma qutudan başqa adam çıxacaqdır. Yəni, biz bundan qarşılaşırıq. Əminəm, əksəriyyət belə düşünür. Əksəriyyət bu düşünür və mən bu efirdən də istifadə edirəm. Bilirəm ki, gənclərin çoxu bu efiri izləyir və seçicilərimə də gəlməmişdən qabaq göndərmişdim bu məlumat barədə. Mən düşünürəm ki, bilirsiniz, bu sizin üçün də bir sınaqdır ki, gəlin, ən azı öz etirazınızı göstərin. Gəlin, istədiyiniz insana səs verin ki, sizin bülteninizdən istifadə etməsinlər. Çünki həqiqətən də bültenlər müəyyən sayla, oradakı seçicilərin sayla çap olunur. Ən azı bu bizim üçün bir 15-20 dəqiqə vaxtımızı alacaqdır, amma növbəti 5 illik həyatımızı biz qərar verəcəyik. Bu bir fürsətdir də, yəni, demokratiyanın göstəricisi nədir? Aynen. Seçkilərdə iştirak etmək. Elşad bəy, sizcə 9 fevralda millətin seçkiyə bu yanaşması, təbii ki, illərdir seçki institutlarının məhv edilməsi, siyasi institutlara qarşı olan baskıların sonucudur bunlar. Yəni, Azərbaycanda 2000-ci illərdə proporsional seçki sistemi də var idi, 25%-lik gözəl xatırlayırsınız. Bax, bu stereotipi 9 fevralda hakimiyyət, insanlarda, seçicidə seçkiyə olan mənfi münasibəti dağıtmağa çalışacaq ya yox sizcə? Hakimiyyət qətiyyən bunu dağıtmağa çalışmır. Əksinə, hakimiyyət istəyir ki, seçkilər seçkiyə gəlməsin. Əziz seçkilər, siz seçkiyə gəlin. Mən açıq bilirəm ki, 2000 tərəfdarları var, onlar seçkiyə adam gətirir. Biz məcburi seçkiləri seçkiyə gətirməli oluq, hərə öz tərəfdarını. Hakimiyyət görürsə, təbliğat maşınları vasitəsilə bu seçkini boykot edib. Hakimiyyət öz adamları vasitəsilə seçkini arxa plana itəliyir. Amma biz, əziz seçicilər, əziz millətimiz, əziz gənclər, bu dövlət bizimdir. Bu ölkənin idarə etməsi də, parlamenti də, hər bir şey bizimdir. Eyni zamanda sizin, bizim, yəni bir yerdə bizimdir. Biz ölkəmizə sahib çıxmasaq, kənardan ölkəmizə sahib çıxacaqlar. Heç kəs Azərbaycana bizim istədiyimiz qədər xeyir verə bilməz. Ona görə bu seçki dönəmində də siz gəlin səsinizi verin. Mən açıq deyirəm, açıq mətnlə deyirəm, Azərbaycan hakimiyyətinə dəfələrlə çağırış eləmişəm. Mənim yaşımın o həddidir ki, mən 5 dəfə seçki udum, ondan sonra bir də bundan zorakılıqla keçilsinə, filan eləsinə. Mənim seçki səsim olsun, mən səsi qoruyacağam. Nəyin bahasını olursa olsun qoruyacağam. Amma da onu bilsin, özünə bir şəkil düzən versin və onu da nəzərinizə çatdırım ki, bu seçkidə şəxsən mən öz payıma deyirəm, nəticəsinin necə olmasına asılı olmaq hesab edirəm ki, mən də Böyük Azərbaycan partiyasında udmuşuq. Niyə? Çünki hesab edirəm ki, bu müddət ərzində xeyli sayda bir 4-5 ildə bu qədər gənclər yox idi. Bu qədər gənclər qazandıq biz. Bir sosial bazayla bir yenidən qarşılaşdıq, ətrafımızı genişləndirdik və bu seçkidən çıxandan sonra da ölkənin doğrudan hadisələr təsir edilən bir partiyası kimi çıxacaq. İndi digər namizədlərimiz Günel xanımdır, bizim o cavan olan Ülvidir. Mən onlara da uğur arzulayıram. Bunlar məndən asılı olan nə dəstək lazımdır, açıq deyim. Bu gənclərə dəstək vermək lazımdır. Ölkəmizin gələcəyi bundan əldir. Uğurlar deyirik. Çox təəssüf ki, bir göz qırpımında bitdi verilişimiz. Biz sizə uğurlar deyirik, Günel xanım. Çox sağ olun, təşəkkür edirəm. Yəqin ki, 9 fevralda sizi də, yəni sən həm Elşad bəyi, həm sizi də
qani edəcək sonuncu olacaq. Mən demirəm, hər halda rəqib də sayılırsınız, amma əsas rəqib bəllidir. Kim Azərbaycanda demokratiyaya qarşı illərlə olubsa, məncə əsas rəqib doğdu. Hakimiyyətin illərlə sərgilədiyi siyasət də bunu göstərir. Ona görə mən hər ikinizə uğurlar diləyərək bugünkü 24 dəqiqəlik proqramımızın sonuna gəlib çatdıq. Əziz izləyicilər, bir daha nəzərinizə çatdırıram ki, bugünkü verilişimizin qonaqları 9 aylı Binəqədi seçki dairəsindən deputatlığa namizədlər Günəl Səfərova və Elşad Musayev idi. Sağ olun, sağ ola qalın.